Ukraynanın Qərbi Afrika qiyamçılarına verdiyi dəstək əks effekt verir. Bu barədə Times məlumat yayıb. Kremlin dəstəklədiyi Wagner Afrikada ən son və ən ağır məğlubiyyətini aldıqdan sonra Ukrayna hərbi kəşfiyyatı tez bir zamanda bu hadisədə öz rolunu vurğulamağa tələsdi. Burkina Faso, Mali və Niger xuntaları BMT Təhlükəsizlik Şurasından Ukraynanın Wagnerin yerləşdiyi Qərbi Afrikanın sahil bölgəsindəki üsyançı qruplara iddia edilən dəstəyini pisləməyi xahiş etdikdən sonra öyünmək Kiyev üçün simvolik məğlubiyyət kimi görünür. BMT Təhlükəsizlik Şurasına göndərdikləri məktubda Mali, Niger və Burkina Fasonun xarici işlər nazirləri regional və qitə sabitliyini təhdid edən pozucu hərəkətlərin qarşısını almağı xahiş edirlər. Məlumatda deyilib. Qeyd olunur ki, Ukrayna məktubu şərh etməyib, lakin Kiyev əvvəllər onun Malidəki üsyançıları dəstəkləməkdə roluna dair heç bir dəlil olmadığını bildirib.